Cünelin gəldiyi gündən onunla daha yaxın dostluq münasibəti quran Aşur fermada ilk dəfədir ki, xanıma bu qədər qayğıkeş davranır. O Cünelin könlünü açmaq üçün qurbağa yeməyindən danışır. Deyəsən, fermada Mahirdən sonra qurbağa rekordunu yeniləyən Aşur olacaq. Həyətdə çıxsın, olsa yeməkdən çıxacaq. Bezməyəmə görə yox, belə söz-söhbətə görə. Daha yemək məndən qalxsın ki, daha tük tapıldı, əstəqlərinə, ya da sıçan tapıldı, nə tapıldı, daha mən yoram. Sən iyrənməsən. Qurbağa alsam olar içinə. Oldu, toz pişirə, köşə qızam. Qurbağa tutsam, yiyəlsən. Arxa yaqla. Yəni, şey. Arxa yaqla yeyməli. Doğru. Tortları belə. Tortları? Arxa yalarda olmur. Ümumiyyum, qurbağa o boyda iki tayda qurbağanca arxa yalanıyım. Yox, ki, qurbağanın nə boyda ayaq olur bu boyda, ondan da görürsün. Qurbağaya da baxırdı, sən demirlər ki, bazı qurbağalara. Burada qurbağa vardır, iki şeylə, gördə. Ətli canlı qurbağa. Bir dənə ona bilmək, qurbağın baxımda, mahiri yerdə mənə maraqlı idi, amma mən burada olmamışdı. Bilmə sən, nə baxıyorsan? Hə, görürüm də. Nasıl yerlər bu, şeştin, o öyle. Hə, ürəyəsəcə yeyəndir. Murad, qurbağa yeyə bilərsən, hə? Bilirəm, sən yeyibsən. Yox, səndən sonra bura gələndən qurbağa axtarışında da hələ tutmayıb. Tuta bilməmişəm də, nə deyir? Qurbağanın bütün sotları yeyiləsi deyil, ağa. Hər söz, fərqi yoxdur, gözdən nə gəldiyir sənə? Gözdən, ağa, gözdən hansı qurbağa olur olsun, yeyirəm. Toyuq əti necədir, o da elə. Toyuq hansı olur, məsələn. Hansı toyuq yox, yəni ki, döş tərəfli, yəni qabırğa, necə sümüklüdür də belə. Ən əsas bu iş ətli yeri şeydir. Döş əti. Yox, nə döş əti burası? Hə, orasını yemirlər, kəsirlər qulçaları, budları.